Moskva isə operativ hissəyə baxsanız nəyin baş verdiyini bilərsiniz. Kişiyə bıçaq çıxardıb 500 manat pulunu aldılar. Gizli fəaliyyət göstərən kafe aşkarlandı, 10 nəfər saxlanıldı. Usta uğurluğa əl atdı, öz həmkarlarının alətlərini uğurladı. Yataqxana qarət olundu, 15 min manat pul aparıldı. Bakıda kişiyə bıçaq çəkib 500 manat pulunu əlindən aldılar. Bakıda vətəndaşa qarşı küçədə quldurluq edilib. Paytaxtın Sabunçu rayonu Sabunçu qəsəbəsində naməlum şəxs Bakı şəhər sakini Zeynalovu bıçaqla hədələyərək 500 manat pulunu quldurluq yolu ilə talayıb. Sabunçu rayon polis idarəsinin əməkdaşları tərəfindən hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş 30 yaşlı Teymur Şahlıyev tutulub. Faktla bağlı cinayət işi başlanılıb. Sabunçu rayonu Ramanı qəsəbəsi Şuşa şəhərciyində karantin rejiminin tələblərini pozaraq gizli fəaliyyət göstərən bir kafe aşkarlanıb, kafedə olan 10 nəfər saxlanılıb. Kafeni işlətdiyimə görə peşmanam, karantin qaydalarını pozmuşam. Kafenin icarədarı 53 yaşlı Şuşa şəhərində anadan olmuş Sərvər Camaloğlu Mürsəlov, 44 yaşlı Gündüz Məhərrəmoğlu Bədəlov, 42 yaşlı Şuşa şəhərində anadan olmuş Arif Sabiroğlu Xanlarov, 36 yaşlı Beyləqan rayon sakini Vilayət Tahiroğlu Əliyev, 34 yaşlı Qusar rayon sakini Pərvin Ayabdullaoğlu Cavadov, 21 yaşlı Bakı şəhər sakini Toğrul İbrahimoğlu Quliyev, 24 yaşlı Bakı şəhər sakini Röyal Yasaroğlu Mirzəyev, 51 yaşlı Laçın rayonunda anadan olmuş Xanoğlan Yusifoğlu Vəliyev, 47 yaşlı Laçın rayonunda anadan olmuş Nizami Zamanoğlu Zamanov, 23 yaşlı Bakı şəhər sakini Əmrah Alikoğlu Hüseynov 12-ci polis şöbəsinə aparılıblar. İcarədar Sərvər Camaloğlu Mürsəlov barəsində İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsi ilə protokol tərtib edilərək baxılması üçün aidiyyət üzrə Sabunçu rayon məhkəməsində göndərilib. Digər 9 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsi ilə protokol tərtib edilərək hər biri 200 manat məbləğində cərimə olunublar. Bakıda yataqxana qarət olundu, 15 min manat pul aparıldı. Hadisə paytaxtın Yasamal rayonu Şərifzadə küçəsində yerləşən universitet yataqxanalarının birində baş verib. Həmin yataqxanada yaşayan qadının mənzilindən pəncərə sındırmaq yolu ilə 15 min manat pul, 300 manat dəyərində velosiped və məişət əşyaları oğurlanıb. Yasamal rayon polis idarəsinin 28-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən Bakı şəhər sakini 35 yaşlı Naib Abdullayev, 27 yaşlı Mehman Əlixanov, əvvəllər məhkum olunmuş 49 yaşlı İmran Əlixanov müəyyən olunaraq tutulublar. Faktla bağlı cinayət işi başlanılıb. Qusarda usta uğurluğa əl atdı. Sabirabaddan Qusara gələn ustanın işləri düz gətirmədi. Bundan sonra o öz usta yoldaşlarının alətlərini uğurladı. Rayon ərazisində yerləşən 5 fərdi yaşayış evindən uğurluq olub. Evlərdən müxtəlif növ təmir tikinti alətləri və elektrik naqilləri uğurlanıb. Hadisə ilə bağlı Qusar rayon polis şöbəsi əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri keçirilib. Araşdırmalarla evlərdən uğurluq edən Sabirabad rayon sakini Bağır Bağırovun olduğu müəyyən edilib. Onun tərəfindən uğurlanan əşyaların yerləri polis əməkdaşları tərəfindən müəyyənləşdirilərək maddi sübut kimi götürülüb. Əvvəllər məhkum olunmuş Sabirabad rayon sakini Bağır Mirişoğlu saxlanılan Qusar rayon polis şöbəsinə getirilmişdir. Faktla bağlı cinayət işi başlanılmış, istintaq davam etdirilir. Saxlanılan şəxs bir müddət əvvəl Qusar rayonuna usta kimi işləməyə gəldiyini və işlərinin alınmadığına görə bu addım atdığını deyib. Gəlmişdim Qusara işləməyə, işim alınmadı. Başladım cinayət eləməyə. Evlərə girdim, 5 evlərdə şunurlar və ustalara aid olan aparatları götürüb oğurlayıb saxlanılır. Tutduğum işe göre çok pişmanım. Tutduğu əməldən peşman olan şəxs eyni əmələ görə bundan öncə də məhkumluq həyatı yaşayıb. Qeyd olunan faktla bağlı Qusar rayon polis şöbəsi istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi açılıb, həmin şəxsin başqa cinayət hadisələrində iştirak edib etməsi araşdırılır.
Qurumda gördüyünüz kimi heç bir cinayet cəzasız qalmır. Odur ki, cinayetten ve cinayetkarlardan uzaq durun. Operativ hissə verilişini isə hər gün izləməyi unutmayın. Sağ olun, salamat qalın.